gəlmisiniz. Adım Güneldir. Otomobildə satış üzrə menecerəm. Bugün sizə ofisimizi təqdim edəcəm. Və ilk öncə sizə ən yaxşı tanıdığınız Vinini təqdim edirəm. Bura bizim birinci ofisimizdir və işçilərimizin yarısı burada çalışır. Burada satış, sənədləşdirmə, göndərmə və mühasibat qrupları işləyir. Hər gün adətən xarici ölkələrdəki alıcılarla telefon zəngləri və həmçinin öz aralarında müzakirələr etdikləri üçün bu ofisdə atmosfer enerjili və daha əyləncəli olur. Deməli, arkada gördüyünüz qrup bizim satış və müştəri dəstəyi qrupumuzdur. Demək olar ki, şirkətimizin ən vacib işləri burada çalışır. Müştərilərimizin alış prosesi ilə bağlı köməyə ehtiyacı olanda bu şəxslər kömək edir müxtəlif türlərdə. Deməli, bura bizim avto hissələr komandamızın hissələri paketlədiyi yerdir. Otovini sizə maşın üçün düzgün hissələri tapmağınızda pulsuz olaraq kömək edir. Aşağı mərtəbədə yerləşən ikinci ofisimizə gedirik. Bura bizim ikinci ofisimizdir. Haradakı IT, dizayner və marketing komandaları burada çalışırlar. Və bura bizim mini kitabxanamız və qəlyanaltı məkanımızdır. Bura bizim iclas otağımızdır və işlə bağlı olan müzakirələrimizi bu otaqda edirik. İzlədiyiniz üçün təşəkkür edirəm. Əlavə suallarınız varsa aşağıda rəy bildirməyi unutmayın. Hələlik!